Bu kadrlar 1991 yılın baharında Xocalı'da lent alınmıştı. Hayat ilk bakıştan öz axarıyla geçsə də bu şəhərdə Qarabağın Azərbaycanlılar yaşayan bütün kəndləri, şəhərləri kimi səksəkəli günlərini yaşayırdı. Cəmi 9 aydan sonra başına gələcək müsibətlərdən xəbərsiz olan Xocalı böyüyür, gözəlləşirdi. Yana yana çaldı yanıq kərəmi, ağrın alım bir də onu çal aşıq. Dünyanın hər üzünü görən, taleyinə üç dəfə qaçqınlıq yazılan Aşıq Abbas, hər gün doğma yurdundan didərgin düşənləri başına toplayıb, el dərdini dilə gətirirdi. Görəsən sazın yanıqlı fəryadına sığınıb, baxışları sonsuzluğa dikilən Xocalılar bu an nə düşündürdülər? Bir əlində saz, bir əlində qılınç düşmənə qan udduran Koroğlunu mu? Bu musiqinin sədalar altında gülləyə tuş alan Cavalı mı? Bəlkədə hər an, hər saat yaxınlaşan faciəni duymuşdu Xocalılar. O zaman bu insanların ağılına belə gəlməzdi ki, onları dəhşətinə və miqyasına görə xatın və songni faciələrini də kölgədə qoyacaq bir faciə, əsl soyqırımı gözləyir. 20-ci əsrin əvvəli Azərbaycan xalqı üçün faciə və fəlakətlərlə dolu olduğu kimi, sonu da eyni ssenari və plan əsasında qurulmuş qanlı hadisələrin təkrarı ilə yadda qaldı. Əsrin əvvəllərində Azərbaycan torpaqları hesabına Ermənistan adlı dövlət yaradan ermənilər, əsrin sonunda əvvəl Qarbaçov perestroikasının, sonra isə Sovet imperiyasının dağılması prosesinin onlara verdiyi tarixi şəraitdən məharətlə istifadə edərək bütün Qafqaz regionu, xüsusən də Azərbaycan üçün ciddi təhlükə mənbəyi olan dənizdən dənizə böyük Ermənistan ideyasının reallaşdırılması yönündə fəaliyyətə başladılar. Bu ideyanın əsas müəllifi və ilham vericisi olan Daşnak Tütün Partiyasının mənzil qərargahının Parisdən İrəvana köçürülməsi regionda vəziyyətin son həddə qədər gərginləşməsinə gətirib çıxartdı. Əslində qəbul etdikləri bütün qərarlarda Rusiyadakı və Qərbdəki havadarlarının iradəsi ifadə olunan üzdən iraq erməni siyasətçiləri hədə-qorxu və terror hesabına Ermənistanda yaşayan 200 minədək azərbaycanlını öz doğma yurtlarından qovdular. Bu təmizləmə əməliyyatları nəticəsində 216 nəfər qətlə yetirildi ki, bunlardan 57-si qadın, 23-ü uşaq idi. Beləliklə, erməni millətçilərinin 1905-1907-ci illərdə başladığı, 1918-1920-ci, 1948-1952-ci illərdə davam etdirdiyi türksüz Ermənistan siyasətinin son mərhələsi həyata keçirildi. Bu siyasət nəticəsində ümumilikdə 1 milyon yarım azərbaycanlı didərgin salındı və Ermənistan monoetnik dövlətə çevrildi. Ermənistandakı təmizləmə əməliyyatını başa çatdıran erməni separatçıları bütün qüvvələrini Dağlıq Qarabağda cəmləşdirərək öz terrorçu fəaliyyətləri üçün Azərbaycan ərazisini əsas hədəfə çevirdilər. Məhz belə təxribatçı və terror əməllərinin məntiqi nəticəsi olaraq, 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə Sovet ordusu Bakıya yeridildi və erməni daşnaqlarının planlaşdırdıqları qanlı faciələr zəncirinin ilk həlqəsi olan və Azərbaycan tarixinə qanlı yanvar kimi düşmüş dəhşətli qətliyan baş verdi. Bu hadisə Azərbaycanın ərazi bütövlüyünü məhv etməyə, Azərbaycan xalqına dəhşət və faciələr yaşatmağa can atan düşmənlərin iştahasını daha da artırdı. Daha çox Moskvanın ermənipərəst mövqeyini müdafiə edən Arkadi Volskinin başçılıq elədiyi xüsusi idarə komitəsinin, Viktor Polyanişkanın rəhbəri olduğu Respublika Təşkilat Komitəsi ilə əvəz olunması da vəziyyətdə elə bir ciddi dəyişikliyə gətirib çıxarmadı. Xarici havadarlarının köməyi ilə silahlanmaqda davam edən erməni quldur dəstələrinin
Qarabağın Azərbaycanlılar yaşayan kəndlərinə hücumları daha da intensiv xarakter aldı. 1991-ci ilin yayına qədər davam edən bu cinayətkar əməllər Qarabağda yerləşdirilmiş SSRİ Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının əməkdaşlarının gözləri qarşısında baş verirdi. Azərbaycan Daxili İşlər Nazirliyinin milis dəstələrinin cavab fəaliyyəti isə Moskva tərəfindən narazılıqla qarşılanırdı. 1991-ci ilin yayından etibarən Dağlıq Qarabağda müharibə açıq xarakter almağa başladı. Avqust qiyamının süqutu və SSRİ-nin dağılması artıq mütəşəkkil ordu formasında fəaliyyət göstərən erməni silahlı birləşmələrinin Dağlıq Qarabağ ərazisində geniş miqyaslı hərbi əməliyyatlara başlamasına təkan verdi. Qarabağın Azərbaycanlılar yaşayan kəndlərinə hücumlar başladı. Bu hücumlar zamanı keçmiş Salmiya rayonunun Başqışlaq, Şəfəq, Zeyvə, Todan, Hadrut rayonunun Tuğ və Sələkətin, Əskəran rayonunun Cəmilli və Meşəli, Xocavənd rayonunun Xocavənd və Divanlılar kəndinin əhalisi öz ev eşiyindən qovuldu. Yüzlərlə insan qətlə yetirildi. 1991-ci il sentyabr ayının ikisində erməni separatçıları Xankəndidə sessiya çağıraraq Dağlıq Qarabağ Muxtar Vilayətinin və ona qonşu Şalmiyan rayonunun mövcud sərhədləri daxilində Dağlıq Qarabağ Respublikasının yaradıldığını elan elədilər. Beynəlxalq ictimaiyyətin hadisələrə biganəliyi, bəzən isə hətta açıq-aşkar erməniləri dəstəkləməsi dəhşətli faciələrin yaxınlaşmasından xəbər verirdi. Oktyabr ayının 30-da Xocalı ilə avtomobil əlaqəsi də kəsildi. Xarici aləmlə yeganə əlaqə vasitəsi kimi ancaq vertolyotlardan istifadə olunurdu. Bir məsələni də xatırladım ki, 1974-cü ildə tikilmiş Xocalı aeroportu böyük hərbi əhəmiyyət daşıyan strateji bir obyekt idi. 1988-ci ildən başlayaraq İrəvandan bura yaq 40 təyyarələri ilə gündə bir neçə reys edilirdi. Həmin vaxt orada bir nəfər də olsun Azərbaycanlı xidmət eləmirdi. Süpürgəçisindən tutmuş hüquq mühafizə orqanlarına qədər bütün işçilər ermənilərdən ibarət idi. Aeroportda sərnişinlərin şəxsi əşyalarını və gətirdikləri yükləri isə SSRİ daxili qoşunlarının əskərləri yoxlayırdı. Sonralar məlum oldu ki, ermənilər təyyarələrin yük yerində Qarabağa silah sursat daşıyırlar. Odur ki, 1990-cı illərin əvvəllərindən başlayaraq aeroport Azərbaycanlılardan ibarət milis dəstəsinin nəzarətinə verildi və milis mayoru Əlif Hacıyev ora komendant təyin edildi. Müsahibim Xocalı şəhər aeroportunun komendantı Əlif Hacıyevdir. Əlif indi əməliyyatdan indi gəlir. Əlif, son vaxtlar Xocalı aeroportu haqqında xeyli şayələr gəzir. Məsələn, bir gün eşidirik ki, erməni bayevliklər tərəfindən tutulub. Bir gün eşidirik ki, Azərbaycanın milis dəstələri buradan çıxarıb. Bir gün eşidirik ki, Rus ordusu tərəfindən aeroport tutulub. Vəziyyət necədir? Fidadir, özünüz gəldiniz, gördünüz vəziyyəti. Bu hamısı tam yalandır. Aeroport Azərbaycan nəqliyyat milisi tam nəzarət edir. Azərbaycan Daxili İşlər Nazirliyi tərəfindən tam nəzarət olunur. Özünüz də görürsünüz ki, aeroportda bizim uşaqlardır. Bundan tam arxayın ola bilərsiniz. Bu ancaq şayələrdir. Bir də deyirəm ki, özünüz də görürsünüz, təchizatımız yaxşıdır. Azərbaycan Nəqliyyat Milisinin rəhbərliyi, Respublika Daxili İşlər Nazirliyinin rəhbərliyi bu barədə biz əlindən gələni eləyir. Biz də sizdən demişik, Azərbaycan xalqına bir də deyirik ki, aeroport möhkəm əllərdədir. Tab bunun ölüb çörməyi mənə gəlir ki, yeri yoxdur.
Noyabr ayının 20-sində Xocavənd rayonunun Qarakənd kəndinin üzərində içində Azərbaycanın dövlət rəhbərlərinin, Rusiya və Qazaxıstandan olan müşahidəçilərin, Azərbaycan televiziyasının əməkdaşlarının olduğu Mi-8 vertolyotunun ermənilər tərəfindən vurulması daşnaqların öz ideyalarını həyata keçirmək üçün heç kəsdən çəkinmədən istənilən vasitədən istifadə etməyə hazır olduqlarını göstərdi. ...1991-ci ilin noyabrından başlayaraq Azərbaycan Milli Ordusunun, Daxili İşlər Nazirliyinin polis dəstəsinin və yerli özünü müdafiə batalyonlarının blokadanı yarmaq və ermənilər tərəfindən işğal edilmiş Azərbaycan kəndlərinin geri qaytarılması məqsədi ilə keçirdikləri əməliyyatlar da bir nəticə vermədi. Müxtəlif silahlı dəstələr arasında birliyin olmaması və regiondakı vəziyyətin gərginləşməsində marağı olan xarici və daxili qüvvələrin pozuculuq əməlləri, keçirilən əməliyyatların uğurla nəticələnməsinə imkan vermədi. Dekabr ayından başlayaraq SSRİ Daxili İşlər Nazirliyinin hissələri Qarabağ ərazisini tərk elədilər. Keçmiş İttifaq hərbi birləşmələrindən yalnız 4-cü ordunun 23-cü diviziyasının tərkibinə daxil olan və Xankəndidə yerləşən 366-cı motatıcı alay Qarabağ ərazisində saxlanıldı. Alayın 129 nəfərlik zabit və praporşik heyətinin 49 nəfəri ermənilər idi. Ştat üzrə şəxsi heyətinin sayı 1800 nəfər olan alayda 1991-ci ilin fevralına dək 630 nəfər hərbi qulluqçu qalmışdı. Şahidlərin və müxtəlif vaxtlarda fərarlı eləmiş əskərlərin dediklərinə görə alayın döyüş texnikası və hərbi qulluqçuları faktiki olaraq ermənilərin əlində olub. Xocalını blokadadan çıxarmaq məqsədi ilə yanvar ayında Azərbaycan Silahlı Qüvvələrinin Əsgəran istiqamətində keçirdikləri hərbi əməliyyat müvəffəqiyyətlə başlanılsa da, xarici qüvvələrin təxribatçı əməlləri nəticəsində sonda uğursuzluqla nəticələndi. 1992-ci ilin yanvarın 19-unda Xankəndiyə bitişik Kərkicahan qəsəbəsi düşmən əlinə keçdi və tamamilə yandırıldı. Daşaltı tərəfdən Şuşanın mühasirəsini yarmaq üçün Azərbaycan ordu hissələrinin 1992-ci il yanvarın 25-dən 26-sına keçən gecə keçirdiyi hərbi əməliyyatlar da uğursuzluğa düşər oldu. Yanvar ayının 28-də Ağdam-Şuşa marşrutu ilə uçan sərnişin vertolyotu vuruldu. Nəticədə 40 nəfər dinç sakin həlak oldu. Bundan sonra Xocalıya uçan vertolyotların da arası kəsildi. Bundan 2 həftə sonra Malıbəyli və Quşçular faciəsi yaşandı. Erməni yaraqlılarının hücumu nəticəsində təkcə Malıbəyli kəndində 50 nəfər öldürüldü, yaralandı və əsir götürüldü. Bu, daha böyük faciələr üçün bir siqnal idi. Növbədə isə Qaradağlı və Xocalı vardı. 1992-ci il fevralın ortalarında isə azğınlaşan düşmən Qaradağlı kəndinə güclü hücuma başladı. Qanlı döyüşlərdə kənd dəfələrlə əldən ələ keçdi. 4 gün davam edən qeyri-bərabər döyüşdən sonra ermənilər Qarabağlını ələ keçirib, onun 92 müdafiəçisini və 54 sakinini vəhşicəsinə öldürdülər. Fevral ayının 19-u və 20-sində Xocalının alınması üçün əməliyyat planı artıq tam hazır idi. Bu plana görə 366-cı alayın komandirinin əmrinə əsasən hərbçilər döyüş texnikası ilə Xankəndini tərk edərək erməni kəndlərində döyüş mövqeyi tutdular. Əsas zərbəni indirəcək qüvvə mayor Seyran Ohanyanın rəhbərliyi elədiyi 2-ci batalyon və mayor Yevgeni Nabokikin rəhbərliyi elədiyi 3-cü batalyon Ballıca kəndində yerləşdirildi. Çanaqçı kəndində yerləşdirilmiş 1-ci batalyonun vəzifəsi isə arxanı qorumaq idi. Şəhərə hücum fevralın 25-i saat 21-də 366-cı alayın hərbi texnikasının şəhər ətrafında döyüş mövqələri tutması ilə başladı. Tanklardan, piyadaların döyüş maşınlarından və alazan toplarından atılan 2 saatlik artilleriya hazırlığından sonra ermənilər 3 istiqamətdən şəhərə doğru hücuma keçdilər. İlk zərbə havalimanına vuruldu. Xocalı aeroportunu qoruyan milis dəstəsinin komandiri, milis mayoru Əlif Hacıyevin rəhbərliyi elədiyi 22 nəfərlik dəstə düşmənin güclü hücumlarını 3 dəfə uğurla dəf elədi. Lakin qüvvələr bərabər deyildi.
vəziyyətin çıxılmaz olduğunu görən Əlif Hacıyev düşmən əlinə keçməsin deyə havalimanının dispetçer məntəqəsini partlatdı. İgid komandir özü də bu döyüşdə ağır yaralandı və qəhrəmancasına həlak oldu. Yalnız yüngül atıcı silahlarla silahlanmış şəhər müdafiəçiləri mərdliklə vuruşsalar da, ermənilərin hərbi texnika və canlı qüvvə sarıdan üstünlüyü qarşısında davam gətirə bilmədilər. Artıq gecə saat 1-4 arası tankların və zirehli maşınların müşayiəti ilə düşmən piyadaları şəhərə daxil olmağa başladı. Səhər saat 7-də şəhər müdafiəçilərinin son müqavimət nöqtəsində susturuldu və Xocalı bütünlüklə ermənilərin əlinə keçdi. Xocalı faciəsindən danışarkən şəhəri və şəhər əhalisini son nəfəsinə qədər müdafiə edərək canlarından keçən qəhrəman oğullarımızı mütləq yad etməliyik. Tofiq Hüseynov Xocalı özlü müdafiə batalyonunun yaradıcılarından biri və komandir. Həmin gecə igid komandir amansız düşmənlə son nəfəsinə qədər vuruşdu. Onlarla Xocalı sakininin mühasirədən çıxmasına imkan yaratdı və axırda özü mühasirəyə düşdü. Son anda düşmən əlinə keçməmək üçün özünü qumbara ilə partladaraq bir neçə düşmən əskərini məhv elədi. Əlif Hacıyev, Tofiq Hüseynov, Füzuli Rüstəmov, Ələsgər Novruzov, Aqil Quliyev və onlar kimi neçə-neçə qəhrəman oğullarımız həmin gecə son nəfəslərinə qədər dinç sakinlərin xilas olması uğrunda canlarından keçdilər. Ancaq yenə də hamını xilas eləmək mümkün olmadı. Çünki düşmən çox hiləgər və amansızdır. Əhalinin böyük bir hissəsi şəhərə hücum başladıqdan az sonra oranı tərk eləyib, Qarqar çayı vadisi boyunca Ağdam şəhərinə tərəf üz tutmuşdu. Lakin onları Naxçıvanik ətrafında erməni yaralılar qarşıladılar. Donuzçuluq fermasının yanında əsl qırğın başladı. Taqətdən düşmüş yüzlərlə qadın və uşaq ermənilər tərəfindən əsir götürüldü. Qalanları isə böyük itki verərək Şəlliyə çata bildilər. Fevralın 26-sında Şəlli kəndinin özlü müdafiə dəstəsinin döyüşçüləri əsir götürülmüş əhalini xilas eləmək məqsədi ilə Qaraqaya istiqamətində əməliyyat keçirib əsirləri xilas elədilər və onları Ağdama gətirə bildilər. Sonra 3 gün dalbadal bu istiqamətdən güllə yağışı altında 300-ə qədər meyit çıxartmaq mümkün oldu. Fevralın 27-sində səhər saat 4-də sağ qalanları və yaralıları xilas eləmək məqsədi ilə Naxçıvanik istiqamətində əməliyyat keçirən könüllülər dəstəsi yalnız bir neçə yaralını xilas edə bildi. Bəli,
Bir ay olardı ki plan işləyirdilər ki, Xocalı köməklə mənim üçün. Amma heç kim risk eləmir. Çəkirlər, yazırlar, kartada işləyirlər, amma heç kim istəmir ki, kömək eləsin. Baxırda da bu belə oldu. Həmən QSQ-a Xocalı çıxırdı, biz onların qabağına getdik. Qara qayda deyilən yer var, oraya qədər getdik. Demək olar ki, orada bir 150-dən çox uşaq, kadın, cavan gəlinlər aldıq onların əlinə. O vaxta qədər, bir çatana qədər orada bəlkə də 1000-dən çox adam öldürmüşlər onu. Vəhşicəsinə, başlar belə eləmir. Azərbaycanın milli qəhrəmanı Allahverdi Bağırov. Onun Xocalı soyqırımı zamanı həlak olmuş insanların meyitlərinin döyüş meydanından çıxarılmasında, ermənilər tərəfindən əsir götürülmüş soydaşlarımızın azad edilməsində göstərdiyi xidmətləri xatırlamamaq mümkün deyil. Həmin dövrdə Allahverdi Bağırov 1003 nəfər Xocalı əsirini ermənilərin əlindən xilas eləmişdi. Yoxa, 2 gündür özə işləfsin verir. Uşaqım mənim cibimdən götürüblər. Bunlarla adlan bir yerdə. Tutulmuşdum mən də uşağım. Bizi buraxdılar arılar uşaqlarla. Sizi də tutdular? Hə, yaxud dokumentlər qalmışdı orada. Sizi necə tutmuşdular? Necədə tutmuşdular? Siz də Xocalıdan gəlmişsiniz? Mən Stefaniyevdənəm, gəldik. İmək vaxt verdim. Məllimdir, baba Xocalıdan da alır. Cəfər məllimdir. Hə. Allah verdi, bu ölülərdir, ölülərdir. Sağdalar, ölülərdir. Mən bu polidən yolmuşuq, səndə təkər var içində sağa bilmirəm. Mən bunlar hamı polidən yolmuşuq. Baba da ölüb ki, alı bunu. Mənlə tutmuşlar bu oğlan. Düğün gətirdim, səlim, ordudan. Bu oğlanı da öldürdüm. Xocalıdan, özü başındandı, amma Xocalı da olurdu. Ah, verdi, cavab ver. Ah, verdi, cavab ver. Это уникальные кадры, парадоксы нашей странной жизни, ненормальности войны. Сейчас вот группа едет к армянским боевикам. На Алвер едет, на обмен живыми людьми. Öz cinayətkar əməllərini örtbastır eləməyə tələsən 366-cı alayın hərbçiləri və yüksək rəhbərlik fevralın 27-28-də hərbi texnikanı Dağlıq Qarabağdan çıxarmaq üçün yürüşə hazırlamaq əmri aldı. Lakin erməni hərbçilər və hərbi texnikanın böyük bir hissəsi Mayor Seyran Ohanyanın tabiçiliyinə keçərək Xankəndidə qaldı. Martın 2-sində axşam cəmi 523 nəfər şəxsi heyəti vertolyotla Gürcüstanda yerləşən Vaziani hərbi bazasına apardılar. Martın 10-da isə Marshal Şapoşnikovun əmri ilə 366-cı alay ləğv edildi. 1992-ci il fevral ayının 26-sında erməni hərbi birləşmələri tərəfindən Xocalı şəhərində azərbaycanlılara qarşı soyqırım aktı həyata keçirildi. Nəticədə 613 nəfər həlak oldu, 487 nəfər yaralandı, 1275 nəfər girov götürüldü, 150 nəfər isə itkin düşdü. Həlak olanlardan 63-ü uşaq, 106-sı qadın, 70-i qocadır. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini itirdi. Əsirlikdə olan qadınlar və yetkinliyi yaşına çatmamış uşaqlar zorlamaya məruz qaldılar. Kişilər əzab və işgəncə verilərə öldürüldü, bəzilərinin diri-diri bədən üzvləri kəsildi. Girov götürülmüş 68 qadın və 26 uşağın taleyi bu günə qədər də məlum deyil. Dinç əhaliyə qarşı törədilmiş vəhşiliyi əvvəl ciddi cəhdlə gizlətməyə çalışan ermənilər, qadınların, uşaqların və qocaların kütləvi surətdə və amansızlıqla qətlə yetirildiyini sübut eləyən faktlar ortaya çıxdıqdan sonra həyasızcasına iddia eləməyə başladılar ki, Xocalının alınması hərbi zərurət idi
ve əhalinin şəhəri maniyyəsiz tərk eləməsi üçün sərbəst dəhliz yaradılmışdı. Ancaq dinç sakinlərin əsasən həmin istiqamətdə daha çox qətlə yetirilməsi bu dəhlizin faktiki olaraq ölüm dəhlizi olduğunu göstərir. Həmin günlərdə Respublika rəhbərliyinin mövcud siyasi şəraiti düzgün qiymətləndirməməsinin müxtəlif siyasi qruplar arasında baş verən çəkişmələrin cəzasını Xocalıda yaşayan soydaşlarımız çəkməli oldu. Aləmin yarısı yoxdur. 12 nəfər aləmin üzvlərindən yoxdur. Qohumlarım yoxdur, bacım yoxdur. Əmim oğlu yoxdur, uşaqları yoxdur. Yoxdur, yoxdur. Yoxdur, yoxdur. Ağla, bu günü bağlar. Yarısı yoxdur, hazır günü bağlar. Qohumlarım yoxdur. Ağla, uşaqlarım yoxdur. Dostlarım yoxdur, qardaşlarım yoxdur. Ay başına dönüm, danışarım. Rəhbər dərdindən, rəhbər dərdindən, rəhbərimiz yoxdur, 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 yoxdur. Biz gör günə namus qiriyyət necə Azərbaycana, millətə, o hökumətə ar gəlmir ki, o əmcə çağaları nə yəsidir? Erməni də alın. Azərbaycan xalqını ancaq bu fəlakətdən qurtara bilər Heydər Əliyev. İkinci bir adam Azərbaycan xalqını bu fəlakətdən qurtara bilməz. Bizə Heydər Əliyev. Bizə ancaq Heydər Əliyev lazımdır. Ayaz Mütəllimov kimisindən dövlət başçısı olmaq. Xalq nə nifrətində, nə də sevgisində yanılmır. Ona xəyanət eləyənləri də, onu sevib qoruyanları da unutmur. Nəsildən nəsil ötürür, yaddaşlarında gizləyib saxlayır. Ən ümitsiz anında ona ümid bağlayır. Ayaz Mütəllibov, Azərbaycanın prezidenti və ali başkomandanı olaraq ölkənin ərazi bütövlüyünü, təhlükəsizliyini və vətəndaşların mühafizəsini təmin eləmədiyinə, Qarabağda, o cümlədən Xocalıda baş vermiş qırğınların qarşısını almaq üçün zəruri tədbirlər görmədiyi üçün vəzifəsindən uzaqlaşdırıldı. Azərbaycan Respublikasının Milli Məclisi Xocalı hadisəsini soyqırım kimi qiymətləndirsə də, yalnız 1994-cü ildə ona hüquqi siyasi qiymət verdi. Həmin il Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Parlamenti 26 fevralı Xocalı soyqırımı günü kimi elan elədi. Xocalı faciəsi tək Xocalıların yox, bütün Azərbaycan xalqının dərdidir, qəmidir. Ona görə də bugün bütün ölkəmizdə kədər günüdür, hüzn günüdür, matəm günüdür. Mən bir daha bütün həlak olanlara Allahdan rəhmət diləyirəm və Xocalılara bütün Azərbaycan xalqına başsağlığı verirəm. Çünki hər bir həlak olmuş soydaşımız öz ailəsi ilə bərabər Azərbaycan evladıdır. O Azərbaycan xalqının matəmidir. Əgər bizim bütün sülhsevər addımlarımız, təşəbbüslərimiz, apardığımız tədbirlər son olaraq işgal olunmuş torpaqlarımızın azad olunmasını təmin etməsə, biz nəyin bahasına olur olsun, nəyin hansı qurbanların bahasına olur olsun, torpaqlarımızı azad edəcək, siz öz yerinizə, yurdunuza qayıdacaqsınız, Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaqdır. Bu bizim müqəddəs borcumuzdur. Bu bizim əcdadlarımızın qarşısında borcumuzdur. Bu bizim bugünkü nəslin qarşısında borcumuzdur. Bu bizim gələcək nəsillər qarşısında borcumuzdur. Bundan sonra hər il fevralın 26-sı Azərbaycanlıların soyqırımı günü kimi Respublikamızda və dünyanın müxtəlif ölkələrində qeyd olunmağa başladı. Xocalı soyqırımı ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması üçün 1-ci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə dünyanın müxtəlif ölkələrində Xocalı soyqırımı qurbanlarının xatirəsini anma mərasimləri keçirilir. Bu aksiyaların iştirakçılarına fond tərəfindən hazırlanmış
Qarabağın və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixindən bəhs edən materiallar, bukletlər, fotoalbumlar və kitablar paylanır. Aksiyalar çərçivəsində ermənilərin vəhşiliklərindən bəhs edən sənədli filmlər nümayiş etdirilir, rəsm sərgiləri təşkil olunur. Qardaş Türkiyədə, Amerika Birləşmiş Ştatlarında, Almaniyada, Avstriyada, Belçikada, Gürcüstanda, Niderlandda və digər ölkələrdə keçirilən mitinglər, anım tədbirləri, konferanslar, sərgilər, müsabiqələr ictimaiyyət arasında böyük əks-səda doğurub. 2008-ci ildən başlayaraq Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Kampaniyası çərçivəsində də hər il silsilə tədbirlər keçirilir. Bu tədbirlərin məntiqi nəticəsi olaraq yalan və saxtakarlıq üzərində qurulmuş erməni təbliğat maşınının iç üzü ifşa olunur. Artıq Xocalı faciəsinin soyqırımı olması faktı dünyanın bir çox ölkələrinin və beynəlxalq təşkilatların qərar və qətnamələrində əksini tapıb. Meksika, Kolumbiya, Peru, Pakistan, Bosniya və Hersegovina, Rumıniya, Çexiya, Yordaniya, Honduras, Qvatemala, Panama, Sudan parlamentləri, eləcə də Amerika Birləşmiş Ştatlarının 20-dən çox ştatının qanunverici orqanı və İslam Əməkdaşlıq Təşkilatı tərəfindən Xocalı soyqırımını tanıyan və pisliyən sənədlər qəbul edilib. Bütün bunlar beynəlxalq müstəvidə tarixi ədalətin bərpası nöqteyi nəzərindən mühüm hadisələridir. Ancaq Azərbaycan dövlətinin və xalqının qarşısına qoyduğu daha bir əsas məqsəd də vardır. Şəhidlərimizin, günahsız qətlə yetirilmiş körpələrin, qocaların və dinç sakinlərin qisasını almaq. Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə ordumuzun və xalqımızın apardığı 44 günlük vətən müharibəsində 27 ildiki torpaqlarımızı işğal altında saxlayan, onun yerüstü və yeraltı sərvətlərini talayan düşmənə ölümcül zərbə vuruldu. Yalan, saxtakarlıq və miflər üzərində qurulmuş erməni ordusu darmadağ edildi. Vətən müharibəsi başqa bir həqiqətdir. 90-cı illərdən bu yana erməni terrorunun mahiyyətinin dəyişmədiyi həqiqətini də üzə çıxartdı. Döyüş meydanında heç nəyə qadir olmadığını anlayan Ermənistan hökuməti öz terrorçu və faşist mahiyyətinə uyğun olaraq son çarəni cəbhə xəttindən onlarla kilometr kənarda yerləşən yaşayış məntəqələrini və mülki obyektləri raket-artilleriya qurğuları ilə ballistik raketlərlə atəşə tutmaqda gördü. Yüzlərlə yaşayış evi və mülki bina dağıldı. Əksəriyyəti qadınlar, uşaqlar və qocalar olan onlarla insan qətlə yetirildi və yaralandı. Ancaq düşmənin bu terrorçu əməlləri cəzasız qalmadı. Azərbaycan əskəri öz sarsıdıcı zərbələri ilə bunların hamısının cavabını artıqlaması ilə verdi. Müzəffər Azərbaycan ordusunun zərbələri qarşısında davam gətirməyən düşmən təslim aktını imzalamağa məcbur oldu. Azərbaycan öz ərazi bütövlüyünü bərpa elədi. Vətən yenidən bütövləşdi. Hər qarışı şəhidlərimizin qanı ilə suvarılmış, bizim üçün daha da müqəddəsləşmiş azad Qarabağ torpağı. Biz illərlə bu günün gələcəyinə inandıq və gözlədik. O gün gəldi və biz yenə inanırıq ki, torpaqlarımız düşmən tapdağından azad olunduğu, şəhidlərimizin qisası alındığı kimi, Xocalı faciəsinin də əsl səbəbkarları, onların köməkçiləri, havadarları beynəlxalq məhkəmə qarşısında cavab verəcək və layiqli cəzalarını alacaqlar.